Mustafa Hanım. Bağda bu saf olur. Orada bu saf verir. Nasıl bir hediye geldi başa. Ne bağda bu saf? O lezzet bu saflar vardı. Selam dostlar. Hoş gördük her birinizi. Dostlar bugünlerim sılay unlu xəmirdən şəkərbura hazırlayırıq. Düzü görünüşcə o şəkərburaya çatmaz. Amma dadca çox gözəl dadı var. İnşallah ki yaxşı alınar. Dostlar bunun üçün bizə lazımdır aparana qədər un. 3 ədəd yumurtanın sarısı, 1 çimdik duz, 1 stəkan süd, isti süd, 1 çimdik maya, 2 xörək qaşığı xama, 200 qram kərə yağı, içlik üçün bizə lazımdır, 200 qram fındıq, 150 qram qoz. Qozla olanda dadlı olur. O biri şəkər buraya əl vermir qozla eləmək, amma buna mütləq qoz qatmaq lazımdır. 1 kilogram da yağ əritdim, onun yarım kilogramı, əriyəndən sonra yarım kilogramı bunun aralarını yağlamaq üçün
300 gram da şeker lazım keçi için. Keçi hazırlanmasına süt isteyelim. Belə bərklikdə olur xəmir, dostlar. Mən içliyi hazırlayana kimi incəlsin. Çox saxlamırıq. Xəmir çox acımamalıdır. Thank you.
Bir paket de vanilya. Üçsiye bölü dostlar. Kaşık yağ vururuz arasına. Çubuk formasında bükülüyor. Thank you.
üzerinde streç çekirik dostlar. Bunu koyduk hayata. Soyuq aldı olmalıdır. Aralarında yağ donsun. Kenarlarını yürü bari güzellik ki künyeye benzesin. Dostlar yine deyirəm bu o şeker buralara benzemir ki görünüşcə çok güzel olsun ama tadca çok güzel.
Sen biraz gözüm yaxşı görmür. Plastiki de kırılır. İnşallah ki yaxşı görürüm. Top almıştı ne o zaman onu? Bir uzun top vardı. Çok şey mi? Ha. Kendini tutmuyor oraya. Burada iki tane kaldı. Evet. Bir CD var ya. Gel. Soymak lazım değil mi? Thank you.
Qəhvə gəl, görsək yox kuklasını. Turpun içində soxulsun. Niyə xoşuna gələcək? Başının bədənindən ayrılır. Kəndə verirsən mi? Bilmədim, nə yaz kəndə deyirsən? Bu kəndə, nə verim? Ну то говорю. Güzel bir derece sofraya koyduk pişsin. Hoş görünüz. Ну, знаешь.
Mesela bu o biri şeker bırak kimi həddindən artıq gözəl çıxmır. Görünüşcə. Çünki içərisi yağlı xəmirdir deyən. Qat-qat xəmirdir deyən. Çox kötür. Biraz əyilir, uyuz-buyuz olur. Amma dadca çox gözəl dadır. Həqiqətən gözəl. Bundan da bağlı şotku. Dostlar, bugün Samir sənət əsəri yaradır. İnşallah ki, xoşunuza gələr. Bu futbol meydançasıdır. Biri qapçı, biri top vurur. Bu isə nə deyirlər ona? Topu belə, yəni atanda ortaya atan. Out. Out deyirlər, nə deyirlər. Bu da kim? Tərəbəzlərdən deporumuz. Götür. Bu slayon olan nətədir? Yemişəm. Tamam, xoşuma gələn bu oldu. Bu özü qurumdur ha. Öbürsü biraz kalanızı koruyup bir kurumdur. Kısa içerisi o kadar güzeldi. Bakın. Koruğa kimdi. Kat kat. Çok tatlıdır. Hatta ne nasıl tatlıdır.